diqqət Danışır Vasulu. Xahiş edirəm sərhəd mühafizə gəmisini buraxasınız. Onlar qaza yardımı xidmətindədirlər. Dənizçilər bilirlər. Eşidirsiniz məni? Dənizçilər bilirlər. Onlara inanmaq olmaz. Mərkəzi komitədə hamısının. Biz onlara inana bilmərik. Ona görə də onlarla heç bir işimiz olmamalıdır. Vasqot dinləyir. Dünya tarixində belə birlik, belə möhkəm əqidəyə inam, yəni öləcək, getməyəcək. Tarixdə belə şey olmur. Ancaq tələbimiz onda idi ki, ordu çıxsın Azərbaycandan. Qadını gördüm, Neftiqaz 64 gəmisinin gövdəsində çoxlu güllə yarası var idi. Dəniz vağzalında gətirib gəmini saxlamışdılar. O qadın ağlaya-ağlaya əlin o gəminin yaraları güllə yerinə çəkirdi. Mən doluqsundum, elə bildim ki, o öz balasının yarasını sağaldır. O gəmiyə 3600 güllə dəydi. 3600 güllə. 20 yanvar qanlı gecəsinin səhəri, hüzün, matəm içərisində olan xalqın ürəyində ümid işığı yandıran. Gecə ikən Bakı buxtası mühasiriyə almış hərbi gəmilərin hərəkətinə yol verməyən Sovet ordusunun törətdiyi amansız qırğını və vəhşiliyi bütün dünyaya çatdıran Xəzər dəniz silahı oldular. Xəzər dəniz neft donanma idarəsinin hərəkətdə olan iri 102 gəmisi və çoxlu xırda gəmiləri artıq yanvarın 20-sində günün ikinci yarısında Bakı buxtasındaydı. Onların aramsız həyəcan siqnalları şəhidlərimizi son mənzilə yola salana qədər və ondan sonra da davam etdi. Sahildən dənizçilərə zənglər olunurdu. Bizim qeyrətli qardaşlarımız, ümidimiz ancaq sizədir. Kapitanlar məsləhət elədilər, yığışdıq bir yerə, gəldik Mor Vağzala gəmi ilə. Orada ştab yaratdıq, Sabit Orucov gəmisini ştab yaratdıq. Orada yığışmışdı, kapitanlar var idi. Demək, Kərəm müəllim, Hüseyn müəllim, başqa kapitanlar da var idi, idarənin rəhbərliyindən də. Orada belə bir tekst yarandı ki, yəni artıq Azərbaycanın heç bir yerə səsi çıxmır, televideniya dağıdılıbdı, radio işləmir, ancaq qalır gəmilərdəki sos vermək, bu da Sabit Orucovdan mümkündür. Yox, bax, Azərbaycan informasiya blokada şəraitində idi. Bütün xarici ölkələrlə, dünya ilə əlaqə kəsilmişdi. Və yeganə informasiya mənbəyi bizim gəmilərdəki sos siqnalları idi. Və bu siqnallar vasitəsilə bütün dünya yayıldı ki, Bakıda qətl törədilir, qanlı cinayətlər baş verir və bundan sonra Azərbaycandakı qırğınların bir növ qabağı alındı. Mən kapitan körpüsünə qalxdım, icazəsiz əlaqə telefonunu belə deyildi. Götürdüm və məni işidən gəmlərə təxminən belə müraciət etdim ki, Bakıda vəziyyət pisdir, Bakıda qırğındır, şəhərdə çoxlu sayda ölüm var. Bəlkə gəmlər işlərini saxlayıb şəhərə qayıtsın. Dənizçilərin verdikləri sos Bakı həqiqətlərini həqiqətən bütün dünyaya çatdırdı. Dənizçilərin dilində ölü dəqiqələr deyilən bir termin var. Hər saatdan bir üç dəqiqə bütün dünyanın dənizçiləri yeni məlumatlar alırlar. Yanvarın 20-si səhər saat 11:30-dan 21-inə keçən gecəyədək 4 dəfə təkrar olunan sosun ilk mətninin əks sədasını dənizçilər 1 saat keçəndən sonra Kaliningraddan, Qara dənizdən, Baltik dənizindən verilən radioqramlardan aldılar. İclasda belə qərara gəldi ki, gəmilər, gündüzlər hər yarım saatdan bir 5 dəqiqə eyni vaxtda hamı birdən siqnal versin, gecələr isə hər bir saatdan bir siqnal versinlər. Bu siqnal demək olar ki, ayın 24-ünə qədər davam elədi. Hər yarım saatdan bir siqnallar verilirdi, həyəcan siqnalları verilirdi və eyni zamanda sos siqnalları verilirdi və mətn hazırlandı. Mətn bir neçə dildə, İngilis, Rus, Azərbaycan dillərində yayılırdı. Ayın 20-si gecə saat 24-ündə sosun cavabını aldıq. Sos çatmışdı Qara dənizə, Baltik dənizinə və Sakit Okeanda olan dənizçilər sosu almışdılar. Qardaşlar, möhkəm dayanın. Navigasiya olmadığı üçün Xəzərə üzə bilmirik. Səhərə yaxın isə Sakit və Atlantik okeanlarında üzən dünyanın 50-dən artıq ölkəsinin gəmiləri dənizçilərimizin səsinə səs verdilər. Bütün radioqramlarda bizimlə həmrəy olduqlarını, dərdimizə şərik çıxdıqlarını, bu faciənin bütün dünyaya çatdırılmasında kömək eləyəcəklərini bildirirdilər. Tarixdə ilk dəfə idi ki, dünya dənizçiləri öz həmrəyliklərini belə mütəşəkkil nümayiş elətdirirdilər. Yəni, mətin yayılandan sonra dünyanın bir çox uzaq-uzaq dənizlərindən, okeanlarından bizlərlə həmrəy olduqlarını bildirən radioqramalar aldıq. Sosial şərait və qayğıları eyni olmayan dənizçilər ağır gündə birləşməyin mümkünlüyünü bir daha sübut elədilər. Ayrı-ayrı ölkənin gəmiləri, ayrı-ayrı ölkənin bayraqları altında üzündə gəmilər
Bakıda olan faciədən xəbər tutmuşdular. Mətnlərdə onların yazdıqları mətnlərdə Azərbaycan dənizçilərinin məğrur olmağın, gözümlü olmağın istəyirdilər və onlar sizdən uzaqda olsa da biz sizinlə birük belə dənizçilərin həmrəylik günündə mən elə başa düşürəm ki, bunu həmin günü xarakterizə eləmək olar. Başı buxtasını sədd çəkən gəmilərimiz dorağaclarından Sovet bayrağını indirərək onun yerinə matəm bayrağı qaldırmışdılar. Şəhidlərimizin 40-ına qədər bu bayraqlar aşağı endirilmədi. Bütün gəmilər qara bayraq qaldırmışdı. Məndə də qara bayraq olmadığından mən öz köynəyimi cırıb qara köynəyimi qaldırmışdım. Məlumatlar var idi ki, həmin qanlı gecədə Xəzər Dəniz Neft Donanma İdarəsinin mətin dənizçiləri olmasaydı, Bakıda Qarbaçovun, Yazovun və Daşnaqların qanlı ssenarisi daha neçə gün davam eləyəcəkdi. Dənizçilərimiz mətin dayanmasaydılar, bəlkə də Bakıda qırğınlar həftələrə davam edəcəkdi. Ümumiyyətlə, burada olan bütün gəmiçilər, kapitanlar hamımız söz verdik ki, biz öləcəyik, biz məhv olandan sonra o şəhidlərimizi aparıb dənizə tökərsiz. Yanvarın 20-sində saat 10:00-da gəmilər artıq özlərinə daha yaxşı mövqe seçərək dəniz vağzalı ətrafına toplaşmağa başladılar. Buradan həm mərkəzi komitənin qarşısındakı izdiham aydın görünür, həm də hərbi dənizçilərin qarşısını almaq üçün yaxşı mövqe idi. Belə qərar qəbul oldu. Kiçik məşvərət keçirilindən sonra o ətrafda olan gəmilərdən Bakıya gəlməyə razılaşdılar. Təxminən yanvarın 20-si saat səhər 6:30-da biz Bakı buxtasında idik və saat 11-də gündüz Bakı buxtasında artıq 100-ə yaxın gəmi dayanmışdı. Axır ki, dispetçerlikdən şəhərdə qırğınlar olduğunu və bu qırğınların davam etdiyi bildirildi. Bu dəhşətli xəbər bütün dənizçiləri sarsıtmışdı. Onların hiddətini cilovlamaq mümkün deyildi. Əli yalın dənizçilərimiz gəmiləri tərk edib vəhşilərlə əlbəyaxa vuruşmaq istəyirdilər. Xəzər Dəniz Neft Donanma gəmiləri radio vasitəsilə bir-biri ilə əlaqə saxlayır, vəziyyətlə tanış olurdular. Çox keçmədi ki, Bakı buxtasına yüzlərlə irili xırdalı gəmi daxil oldu. Ağsaqqal kapitanlar dənizçiləri təmkinli olmağa çağırır, təkliflər verirdilər. Qısa vaxtda birgə hərəkət eləmək üçün qərargah yaradıldı. Gəmilərin düzgün mövqe tutması üçün təcrübəli kapitanlardan bir neçəsi xüsusi olaraq bu iş üçün ayrılmışdı. Kapitanlar şurasına 7 nəfər kapitanı seçdik. Bunlar Kərəm Məmmədov idi, Müzəffər Əliyev idi, İbrahim Salayev idi, Kişi Mütəllibov idi, Sidallar Əhmədləsin. Bunların ikisi dünyasında yaşayıb. Ağalar İbrahimov idi. Belə bir tekst hazırladıq ki, yəni Rus ordusu keçmiş Əfqanistandakı müharibəni Azərbaycanda davam edir. Bir şey də deyim ki, heç bir dənizçilər tərəfindən verilən heç bir qərar öz fəaliyyət şəklində olmurdu. Yəni bütün məsələlər ayrı bir kanalda, bütün gəmilər bir əlaqəyə girirdi, fikir mübadiləsi aparılırdı. Sonradan Sabit Orucov gəmisində, hansı ki qərargah kimi seçilmişdi, Sabit Orucov gəmisində müzakirələr aparılırdı və danışıqlara gedirdi. Donanmanı bir neçə qabaqçıl kapitan idarə edirdi. Sabit Orucov sərnişin gəmisi qərargah seçilmişdi. Bu gəmi Bakı limanının sərnişin vağzalında dayanmışdı. Sahildə bütün xəbərləri dənizçilər oradan arardılar. Bütün danışıqlara isə təbii ki hərbiçilər də qulaq asır, bu səsləri maqnitofona köçürürdülər. Dənizçilərimizin 5 maddədən ibarət tələbnaməsi Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin baş katibi Qarbaçovun, Azərbaycan SSR Ali Sovet Rəyasət Heyətinin sədri Elmira Qafarovanın və SSR Ali Sovetinin deputatı Qurban Abbasovun, məşhur Neftçi Qurbanın ünvanına göndərildi. 1990-cı il yanvarın 20-si gecəsi Azərbaycan SSR Ali Məclisinin prezidiumunun razılığı olmadan Sovet ordusunun rəhbərliyi zor yolu ilə Bakıya ordu daxil elədi. Bu zaman minlərlə sülhsevər vətəndaşın qanı töküldü. Günahsız qan tökülməsinin qarşısını almaq məqsədi ilə gəmi heyətləri tələb edirlər. 1. Ordu Bakıdan 21.01.1990-cı ildən 24 saatə qədər çıxarılsın. 2. Bu gün etiraz əlaməti olaraq Bakı buxtasında olan gəmilərdən biri yandırılacaq. 3. Əgər sahildən və yaxud da ki dənizdən güc tətbiq edilərsə, estakadaya bərkidilmiş gəmilər, tankerlər, həmçinin sahildəki neft bazaları dərhal yandırılacaq. 4. Əgər gəmilər hərəkətə gətirilərsə, biz onların qarşısını öz meyitlərimiz hesabına alacaq. İmza, gəmi reydində dayanan heyət. Moskva, Kreml, SSR Ali Sovetinin prezidiumunun sədri Qarbaçova, surəti Qafarovaya, surəti Bakı şəhərinin komendantına. 23-cü səhər bizi Azərbaycan Ali Sovetinin sədri Elmira Qafarova qəbul elədi. Biz içəri girəndə orada Allah rəhmət eləsin,
Tofiq İsmailov bizi qarşıladı. Hamımızı, demək olar ki, hamımızı qucaqladı, öpdü və birinci söz bu oldu ki, siz qəhrəmansınız, siz qırğının qarşısını almışsınız. Bilirsiniz, təsadüfi deyildi. Şəhər bütün televiziya susmuşdu, radio yox idi. Bütün əhali dənizçilərin verdiyi sos siqnallardan, bu sonradan məlum olacaqdı ki, bu dənizçilərin verdiyi həyəcan siqnalları ilə nəfəs alırdı. Artıq bir sutka idi ki, şəhərdə qırğın davam edirdi. Hərbiçilərlə dənizçilər arasında vəziyyət son dərəcə gərginləşmişdi. SSR Müdafiə Nazirinin müavini Admiral Sidrov dərhal xəbərdarlıq eləyir. Təcili olaraq Bakı buxtası boşaldılmalıdır. Bizə xəbər verdilər ki, Admiral Sidrov sizi gözləyir. Admiral Sidrovla bizim söhbətimiz konkret oldu. Biz çıxmayacaq. O dedi, çıxacaqsınız. Yəni, getməlisiniz. Dedi, yox. Dedi, onda ayın 24-də fövqalədə vəziyyət eləyədim Bakı buxtasında. Yəni, sizi güllə boran eləyəcək. Yanvarın 21-i axşamı Rus gəmlər, yəni Sovet gəmlər, hərbi gəmlər mülki gəmlərin içərisinə girdi. Atışmalar başladı. Atışmalar başladı deyəndə ki, ilk onlar gəmləri ateşə tutdular. Tələbləri bu idi ki, gəmlər buxtanı boşaltsınlar, hərbi gəmlər növbəyə getməlidirlər, hərbi gəmlər tutaq ki, sərhəd boyunda sərhəd çəkməlidirlər. Bizim də cavabımız ondan ibarət olurdu ki, gündüzlər gəmlər, hərbi gəmlər buxtadan çıxsın və biz onlara icazə verə bilərik. Bu tarixin öyrənilməmiş tərəfləri, bizə məlum olmayan naməlum qəhrəmanları və olayları çoxdur. Get-gedə daha aydın başa düşürük ki, əslində 20 yanvar hadisələrinə təkcə təcavüz, qanqada yox, həm də tariximizin qəhrəmanlıq sanaməsi kimi baxmalıyıq. Çünki 20 yanvar həqiqətən qəhrəmanlıq sanaməsidir. Bir xalqın öz azadlığı, haqqı üçün verdiyi ölüm-dirim mücadiləsinin sanaməsi. Həmin günlərdə bütün Azərbaycan qəhrəmanlıq sanaməsi yazdı. Adi vətəndaşlarımızdan tutmuş, alimlərimizə, ziyalılarımıza, sənət adamlarımıza qədər hər kəs. Bu qəhrəmanların arasından Xəzər dənizində üzən Azərbaycan kapitanlarının şücaəti xüsusilə seçilirdi. Və tarix onların bu şücaətlərini heç vaxt unutmayacaq.